Matt Moulthrop ağacla işleyen sənətkarların üçüncü nəslini təmsil edir. Onun atası Philip və babası Edward Moulthroplar ağacla işleyen məşhur sənətkarlardır. Matt atası və babasının yolu ilə gedir. Mən fikirləşməzdim ki, bu sənətlə mən yaşayışımı təmin edəcəyim. Onlar məni bu işə başlamağa cəhd göstərməyə sövq etdilər və bu uğurla nəticələndi. İndi onun işləri göz qabağındadır. Mətin əl işi Smithsonian'ın Renwick Galeriyasında nümayiş etdirilən 40 yaşlarında 40 sənətkarın əsərləri arasındadır. Moulthrop'un bu əsəri qırmızı ağcaqayın ağacından hazırlanıb. Ağac təbii materialdır və onun tərkibində gözəlliklər aşkar edilir. Renwick Galeriyasının 40 illiyi münasibəti ilə hazırlanan bu sərgiyə Nicholas Bell kuratorluq edir. O, qalereyanın keçmişinə deyil, gələcəyinə nəzər salınmalı olduğunu deyir. Buradakı meyarlardan birincisi yaşdan əlavə işlərin yaxşı olmasıdır. Buradakı sənət əsərləri adamı özünə cəlb edir. Əsasən də ağacla işlənilən bu əsərlər. Mən əvvəlcə Matt Moulthrop'un sərgisinə getdim. Çünki o, atası və babası kimi gözəl sənətkardır. Lakin ağac sənətində onun öz dəstxətti var. Bell bu sərgidə nümayiş etdirilən əsərlərin həm fərqli, həm də özünə məxsus xarakteri olduğunu bildirir. Biz burada gözəl işıqlandırılmış sərgidə kağızdan hazırlanmış 18 futluq əsərdən tutmuş çini qablar, içərisinə daxil ola biləcəyiniz taxtadan hazırlanmış daxmaya kimi işlər nümayiş etdirmişik. Burada bütünlüklə akril iplərdən toxunmuş insan fiqurları və mebellər nümayiş etdirilən otaq da var. Mən bu qrupun və bu sərginin bir hissəsi olduğuma görə qürur hissi duyuram. O, artıq dördüncü nəsli təmsil edəcək övladlarının da ata və babalarının yolu ilə gedəcəklərinə, ağac yonma sənətinə, yiyələnəcəklərinə ümid etdiyini deyir. Vaşinqtondan Nərminə Cəlalqızı, Amerikanın səsi.